Paytaxtda toy sahibləri mərasimlərini təxirə salması barədə məlumatlar yayılıb. News24-ün məlumatına görə Azərbaycanın Qarabağda həyata keçirdiyi antiterror əməliyyatı, həmçinin şəhidlərin olması səbəbindən paytaxtda bir çox restoranlarda vətəndaşlar toylarını təxirə salıb. Məsələ ilə bağlı paytaxt ərazisində fəaliyyət göstərən bir neçə restoranla əlaqə saxladıq. Restoran administratorları məsələni təsdiqlədi. Onlar bildirdilər ki, bəziləri keçirilməsi yaxın tarixdə nəzərdə tutulduğundan toyu deyil, musiqini, eyni zamanda atəşfəşanlığı salıb. Gələcək ay üçün toy təyin edənlər isə vəziyyətlə əlaqədar toylarının tarixini dəyişdirib. Qeyd edək ki, sentyabrın 19-u 20-si Azərbaycan Qarabağda antiterror əməliyyatı həyata keçirib.